Kəlbəcərdə ağır yol nəqliyyat hadisəsi baş verib və iki hərbiçimiz həlak olub. Belə ki, avqustun 13-ü axşam saatlarında Kəlbəcər rayonu ərazisində yol nəqliyyat hadisəsi baş verib. Müdafiə Nazirliyindən verilən məlumata görə hadisə nəticəsində hərbi qulluqçular leytenant Eldar Müşfiqoğlu Həsənli və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Anar Müstəqim oğlu Cəfərov həlak olub. Faktla bağlı araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçuların yaxınlarına və əzizlərinə dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.